Sonsuz məhəbbəti ürəyimdədir. Qüvvəti dizimdə, biləyimdədir. Torpağının ətri ürəyimdədir. Belə bir dünyadır Azərbaycanım. Həmişə bahardır Azərbaycanım. Şəhid Ruhid İslamlı. ...1999-cu il aprelin 1-də Lirikdə anadan olub. Ailədə bir bacı, bir qardaş olublar. 2005-ci ildə Bakıda Humanitar Fənlər Təmayüllü Məktəb-Liseyin 1-ci sinifinə gedib. Uşaq yaşlarından müxtəlif idman növləri ilə məşğul olub. Regional və Respublika səviyyəli rəsmi dövlət yarışlarında iştirak edib. 2016-cı ildə Naxçıvan Müəllimlər İnstitutuna daxil olub və psixologiya üzrə təhsil alıb. Respublika miqyasında keçirilən psixoloji konferans və təlimlərin iştirakçısı olub. Tələbə ikən bir qrup əcnəbi tələbənin erməni mahnısını oxutdurduğunu görür. Onlara sərt reaksiya verir, hətta xəsarət alır. Ruhid Naxçıvanda psixoloji mərkəzdə çalışırdı. Ona Türkiyə və Hindistandan iş təklifi gəlmişdi. O, psixoloji yardıma ehtiyacı olan bir çox insana təmənnasız yardım edib. Hərbi xidmətə getməzdən 2 gün əvvəl Ruhid general-mayor Polad Həşimovun məzarını ziyarət edir. Şuşanı azad edəcəyinə və Polad Həşimovun qisasını alacağına and içir. Sonuncu imtihanından 2 gün sonra 2020-ci ildə hərbi xidmətə yollanır. Xüsusi rabitə bölüyündə xidmət edib. 44 günlük vətən müharibəsi başlayan gündən vətənin müdafiəsində iştirak edib. Talış kəndi və su qovşanı uğrunda döyüşüb. Ailəsi onun müharibədə olduğunu bilmirdi. Qızğın döyüşlər gedən vaxt anasına zəng edir. Anası atışmanın səsini eşidir. Ruhid anasını sakitləşdirmək üçün deyir, Ay ana, biz təlim keçirik. Anası sonradan onun müharibədə olduğundan xəbər tutur. Ruhid vətən müharibəsində qəhrəmanlığı, qorxmazlığı ilə seçilirdi. 2020-ci il oktyabrın 6-sında Ağdərə Tərtər istiqamətində Gülüstan kəndi yaxınlığında Çənlibel postu uğrunda gedən döyüşdə 21 yaşlı Ruhid İslamlı qəhrəmancasına şəhid olub. Şəhid Ruhid İslamlı Bakıda Dədə Qorqul qəsəbəsindəki məzarlıqda dəfn edilib. Ruhid İslamlı Prezident İlham Əliyevin sərəncamları ilə Vətən uğrunda, cəsur döyüşçü, Suqovşanın azad olunmasına görə medalları ilə təltif edilib. Psixoloq diplomunu sağlığında əlinə almaq ona nəsib olmasa da, şəhidlik zirvəsinə ucaldıqdan sonra sənədi ailəsinə təqdim edilib. Lerikdə, doğma kəndi Çeşmanda şəhidin xatirəsinə bulaq var. Özünüzü qoruyun, bu çətin günlərdə salışın, ümitsizliyə qapılmayın. Azərbaycan, Azərbaycan, ey qəhrəman övladı şanlı vətəni, səndən ötürü can verməyə cümlə hazırız, səndən ötürü qan tökməyə